Hörmətli izləyicilər, kanala abunə olub like etməyi unutmayın. Günün xəbərləri təqdim edir. Hacı Məhəmmədov Zamirəni necə oğurladıbmış? Sensasiyon detal yüzə çıxdı. Azərbaycan Beynəlxalq Bankının sabiq sədri Cahangir Hacıyevin həyat yoldaşı Zamirə Hacıyevanın Hacı Məhəmmədovun mütəşəkkil dəstəsi tərəfindən oğurlanmasının şok detalları üzə çıxıb. Oxu24.com xəbər verir ki, bu barədə Ceyhun Həmidovun müəllifi olduğu Ə Kriminal Əverilişinin Ə YouTube Ə kanalında yeni video yayılıb.